Salam aleykum YouTube kanalımız izleyiciləri. Bugün sizə Zabrat Məhəmmədi yolunda 2 sot torpağın içində 4 otaqlı tam təmirli həyət evini təqdim edirəm. Ev yerdən kürsülüdür, qoşadaşdan dikilib. Evin yaşayış sahəsi 120 kvadratdır. Evin həyətinə 3-4 maşın rahatlıqla yerləşir. Evin sənədi kupçadır. Evdə su, ışıq, qaz daimidir. Kombi hazır vəziyyətdədir. Burası evin mətbəxidir. Kombin atapleniyalar da qoyulub. Evdə son tamamlanma işləri qalıb. Qapıları və aboyları. Burası evin zalıdır. Koridoru buradan göstereyim size. Bura zal oldu, bura evin mətbəxidir. Bura evin birinci yataq otağıdır. Bura evin ikinci yataq otağıdır. Burada evin 3-cü yataq otağıdır. Evdə 3 yataq otağı, 1 zal var. Ümumilikdə 4 otağıdır. Burada evin hamam tualetidir. Dediyim kimi evdə son tamamlanma işləri qalıb. Ev haqqında bir də məlumat verim. Ev Zabrat Məhəmmədi yolundadır. Sənədi kupçadır. 4 otağıdır. 2 sot torpağın içində tikilib. Yaşayış sahəsi 120 kvadratdır. Evin qiyməti 68 min manatdır. Real alıcı olsa qiymətdə endirim olunacaq. Evin podvalı buradadır. Evin də arxasına keçmək üçün evin sağ tərəfindən yer saxlanılıb.